Abşeron rayonu təcili tibbi yardım məntəqəsi vətəndaşların çağırışına cavab vermədiyi üçün sakinlər məntəqəyə gəlib təcili yardımı özləri ilə aparırlar. Bu faktı 1-ci Qarabağ müharibəsi qazisi Azərbaycan bayrağı ordenli Bilal Həsənov kanalımıza müsahibəsi zamanı bildirib. Bilal Həsənov saatlarla təcili yardım üçün zəng vursa da zənginə cavab verilmədiyini, sonda məntəqəyə piyada gələrək öz etirazını bildirdiyini deyir. Kapını, pəncərəni bağlayıblar, gəldim, girdim, oradan pəncərəni döydüm, dedim ay xanım, telefonla da zəngirəm, dedim o telefona cavab verin, mənəm. Orada da çağırır telefon. Bəli, kabinetdə də çağırır telefon. Amma götürmürlər. İçəridə də 4 dənə, 5 dənə həkim idi. Dəqiq sanamadım, 4 dənə, harca 5 dənə mesajlara var idi içəridə də. Dedim ay xanım, heç olmasa bu telefona cavab verin də. Dedi, nəyi istəyirsən? Dedim, yoldaşım belə, əksir, nağarım deyir. Nağarım deyir. Necə yəni nağarım? Bilmirəm, da, onu mən bilmirəm. Və sonra nə dedilər sizə? Heç nə, heç nə demədilər. Dedim, ay xanım, şikayət edirəm. Dedi, ged, hara deyirsən, deyir. Hara deyirsən, deyir. Hə, bəli. İndi xanım buradadır mı görəm? Bəli, buradadır. O, palasarı bir xanımdır. Kofta geyinir. Aha. Salam əleyküm. Salam əleyküm, hər vaxtınız xeyir. Televiziyadandır, deməli, bəy deyir ki, siz telefonlara cavab vermişsiniz. Bax, bu, baxın, bax, bu da bizim Abşeron rayonu təcili yardımı. Qarabağ qazisinə göstərdiyi xidmətdir, bax bu. Yəni bu adamlar idi, səbəb bəy? Bəli, bəli, bunlar idi. Gördünüz, özünüz, gördünüz, qapını açmadılar. İndi mənim yoldaşım da gecədə çəkiliş eləyək, babısa içəridə uzanıb, özündən gedib. Ən ağır psixotik iğneler vurulur ona. En ağır psixotik iğneler. Bəli. Epilepsiyası var, sənəti var. Başından 3 dəfə hipofiz vəzirinin adenomasından əməliyyat olub. Səhhəti də pisdir. Özündə familiyası nədir yoldaşınızın? Həsənova Lətafət. Özündə şəkəri var, təzyiqi var. İndi təzyiq düşür, şəkər düşür. Təzyiq düşür, şəkər düşür. Qardaş, yoxdur, mən kimə deyim? Mən də bacarmıram, mən səhiyyə deyirəm, mən tibb işçisi deyirəm ki, biləm nədir, nə deyirəm. Baxın, baxın, burada gördüyünüz kimi bir neçə təcili tibbi yardım maşınları dayanıb. Üç dənəsi də siz gəlməmişsən qaba, sizi çağırmamışsan qaba, üç dənəsi də gedib. Birini dört göz aparıb, biri özü gedib, necə birində buradan cif apardı. Cif gəldi, buradan qara cif, buradan təcili yardımı apardı, birində dört göz apardı. Amma birisi özü getdi, yəni onu heç kim çağırıb. Bilmem, bəlkə də çağırmışlar. Vətəndaşların artıq özləri gəlib aparırlar. Bəli, bəli. Burada vətəndaşların özü gəlib aparır. Bax burada. Qoyma. Yaxşı, elə o vətəndaşlardan biri də siz. Baxın, biz də gəldik hazırda. Vətəndaşlardan biri siz. Mən vətəndaş söyləm. Niyə? Mən vətən xaniyəm. Nəyə görə vətəndaşsınız? Mən bu dövlət üçün, bu millət üçün canımı qoymuşam. Bu vətən üçün canımı qoymuşam. Ona görə də mən vətən xaniyəm. Mənim ailəmə baxmayacaqlar. Sağ olun, mən getmək istəyirəm. Üzr istəyirəm, mən getmək istəyirəm. Qarabağda döyüşdüyünüzə görə vətən xanisiniz. Bəli, bəli. Mən Qarabağda döyüşdüyümə görə özümü vətən xani hiss edirəm. Ona görə mənim ailəm içəridə yoldaşım ölür, can verir. Azərbaycanın səhiyyəsi ona yaxın qoymur, yaxın durmur. Niyə getmirsiniz, vətəndaş xəstədir? Nəyə görə, nə səbəb nədir? Niyə getmirsiniz? Necə gedirlər? Baxın, hörmətli izləyicilər, hazırda vətəndaşların özləri gəlir. Özləri gəlir, təcili tibbi yardımı. Təcili tibbi yardımı burdan vətəndaşların artıq özləri gəlib aparırlar. Qaynar xəttin heç birləri götürmədiyinə görə. Xəttə də zəng edirəm, qardaş. Öydə xəstəm ölür. Sonra vermirlər. Vermirlər. Vermirlər, sizdə də problem. Azərbaycan səhiyyəsi ölür, qardaş. Zəng vurmuşsunuz təcili tibbi yardıma. Cavab vermir. Telefona cavab verir. Sizə də cavab verir. Ay xanım. Burdaş, buradan yaxınlaşın. Ne oldu? Rasul Malkas. Masajer kesedesi, Sarıaş küçesi. Maşınla gelmiş, Qarabağ gidiyor.
Gördüyünüz kimi vətəndaş maşınla Masazır qəsəbəsindən təcili tibbi yardım üçün Abşeron rayonuna bu gördüyünüz təcili tibbi yardım məntəqəsində gəlib və insanlar zəng eləsə də bu vətəndaş da dedi bu Qarabağ qazisi də qeyd edir ki nə qədər dəfələrlə zəng eləməklə baxmayaraq heç bir belə deyək ki qaynar xəttə düşə bilmirlər telefonu götürmürlər halbuki gördüyünüz kimi bir təcili tibbi yardım burada İki təcili tibbi yardım maşını burada. 2-3 dənəsi də burada. 5 dənə təcili tibbi yardım avtomobili burada. Jurnalı qoyaram bura saatla, dəqiqə ilə bızıqlar yazır. Mən nə qədər zəng eləmişəm, burada sübutla. Mən sübutla deyirəm. Siz sözlə deyirsiniz, mən sübutla deyirəm. Telefon zəng eləyir. Yaxşı, bəni götürmürsən. Götürür də, qız çağırış yazır. 2 telefonda bir dispetçer. Nədən götürsən? Burada səninlə danışıram, telefonda zəng çıxır. Necə götürürəm? Sizdən qabaq o gəlir, onunla danışıram. Ondan qabaq. Siz bir nəfərsiniz burada? Dispetçer bir dənə olur da, bəli. Və burada 5-6 bu kabinetdəkilər çıxartları. Qardaş, olar sıxı. Kabinetdəkilər bəri çıxar. Xadimə telefon götürmür axı. Xadimə. Kabinetdəkilər bəri dedim gəlsinlər. Görə kimdir axı? Yaxşı, vətəndaş artıq gəlib də. Haçan gedəsiz bunlar yoldaşın qızı. Çağırdı vermisiniz siz? Ay xan, mən kimə deyirəm? Telefonu götürmürlər axı. Telefonu götürmürlər. Gəlmişəm bura, deyir get hara istəyirsən şikayət elə. Bax, bu vətəndaşla gəlin masazırdan. Siz yox. Çərdə bir xanım var, o dedi. Hansı? Çərdə oradan çıxart mən deyəcəm axı dedi. Siz döydünüz. Çağırış verir. Aha. Təsəvvür edin ki, mənim stolumuzda 10 dənə korona xəstə var. Bəli. Mənim də 2 dənə korona daşıyan bir adam var. Aha. İndi onu aparıb, gəlsin növbə ilə aparıb, xəstə çox. Bu korona deyil bunu. Ay xanım, korona deyil. Mən onu deyirəm, siz onu dediniz, mən də onun cavabını verdim ki, ona görə. Onu da yazmışam, getsinlər, göndərəcəklər. Sizə eşitdirəm. Nə xəstəsidir? Epilepsiya. Epilepsiya xəstəsi. Bir yazdırmısınız? Xeyr, yazdırmamışam. Mən kimi tapdım burada? Pəncərənin üzümə bağladılar. Zorla qapını açdırmışsınız. Kimə deyim? Niyə göndərir? Xəstə üçündür. Mənim üçün deyil ki, xəstələr üçün. Siz gəlinə kimi öləcək. Həsənova Lətafət. Siz gəlinə kimi xəstə öləcək. Çox biz az. Neyini Niyə? Azərbaycan səhiyyəsinə bir-birə pul ayırır. Hanı bə? Qulaq ağam, burada ən kiçik işçi mənəm, dispetçəm. Gəlib sözünüzü mənə niyə deyirsiniz ki? Mən burada telefona cavab verən ən kiçik işçiyəm. Sözünüzü gedin. Ay balam, belə səhiyyə nazirinə də deyirəm. Basıb səhiyyə nazirinin gözünü də çıxardaram. Gəlsin, gəlsin. Onun namusu qeyrəti uğrunda mən 4 canımı qoymuşam. Mənimki də ordadır, neyin? Mən kimə deyim? Mənimki... Yaz orada, yaz, siz ol. Kərdə ölür, tez yaz görəm, qutar görəm. Biz az çəkdik, neçə yaşı var? Neçə yaşı var? 36 yaşı var. Ünvan haradır? Hacı Zeynalı Tağıyev Dalanki evi. Adım 051 yazır. 791 08 00. Burada maraqlı bir episod diqqətimizi çəkdi. Görürsünüzsə bax bu tibb məntəqəsinin şüşələridir. Zatimyondur. Hamısını yox qırıblar. Hamısını vətəndaşlar çox güman ki, gəliblər. Belə burada etinas münasibət görəndə Ehtinatsızlıq görəndə vurub sındırıblar. O pəncərədə, bu pəncərədə hər ikisi qırıq-qırıqdır. Hətta gördüyünüz kimi bu pəncərədə qırıqdır. Baxın. Yəni bu artıq Abşeron təcili tibbi yardım stansiyasının hansı vəziyyətdə olduğunu göstərir. Telefonlara cavab vermirlər. Saatlarla vətəndaşlar gözləyir. Artıq vətəndaşlar belə deyək, məcbur qalaraq öz avtomobillərindən və yaxud da piyada gəlib buradan təcili tibbi yardım aparırlar. Ümid edirik ki, bu yayıma baxandan sonra Azərbaycan səhiyyəsi artıq hansısa bir addımlar atmaq məcburiyyətində qalacaq.